Salam, hamınızı xoş gördük. Bugün nənəmin mətbəxində kəsmikli peçeni hazırlayıram. Kəsmikli peçeni reseptləri kifayət qədər çoxdur. Bugün mən də bir qədər fərqli, yəni dəyişik olaraq limon suyuyla, limon dadında peçeni hazırlayıram. Çox dadlı bir peçeniyədir. Ramazan günləri davam edir. İmsak süfrəsinə, iftar süfrəsinə çalışırıq ki, şirniyyat hazırlayaq. Bu da çox asan bir reseptdir. Mütləq hazırlayın, hazırlasanız eminim ki beğeneceksiniz. Ne lazımdı bize? Ben bir porsunu hazırlayıram. Tabii ki artırabilirsiniz resepti. 250 gram kesmik lazımdı. Duzsuz kesmikten istifade edirəm. 1 stekan şeker tozu, 150 ml duru yağ, rafine olunmuş ətirsiz duru yağ. Yani yarım stakandan bir qədər çox yağdı. 3 ədəd yumurta, yumurtanın birinin ağını götürmüşəm gördüyünüz kimi. Peçeniyelerin üzünə istifadə edəcəyəm. 1 xörək qaşığı limon suyu, 1 paket vanil, 1 paket qabartma tozu lazımdır və 3 stəkan yarım un ələmişəm qaba hal-hazırda. Əgər lazım olarsa yarım stəkan da əlavə eləyə bilərik. Limon suyunu həm ətrinə dadına görə istifadə edirik, həm də ki qabartma tozuna əlavə eləyəcəyim ki, bu peçeninin çox qabarıb şişməsi lazım deyil. Yəni, çox qabarmasın deyə limon suyu əlavə olunur. Unun içərisində yer açırıq və bütün ərzaqları əlavə eləyib qarışdırırıq. Vanili əlavə eləyirik. Qabartma tozunu limonun üstünə əlavə eləyirik. Və xəmrimizi qatırıq. Və belə yumuşaq, yağlı bir xəmir alınır. Xəmri saxlamaq lazım deyil. Soyducuda saxlamaq və yaxud kənarda saxlamaq lazım deyil. Çox asan bir reseptdir. Təqribən 20-25 dəqiqəyə peçeniyələrimiz hazır olur. Elə xəmiri qatan kimi listə düzüb pişirmək olar. Xəmirdən kiçik kündələr tuturuq. Əlimizdə yumurlayırıq. Xəmir yağlı olduğu üçün ələ yapışmır. Və çaldığımız yumurta ağına batırırıq. Sonra şəkər tozuna. Bizə 1-2 xörək qaşığı şəkər tozu lazımdır. Kakos sevənlər şəkər tozuna kakos da qata bilərsiniz. Listə yağlı kağıt sərib, peçenilərimizi düzürük. Peçenilərimizi 170 dərəcə qızdırılmış sobada üzü qızarana kimi pişiririk. Peçeniləri çox da qızardıb qurutmuruq. Elə üzü balaca qızıl rəng alana kimi pişiririk. Artıq peçeniyələrimiz hazırdır. Çay süfrəsinə, iftar süfrəsinə çox böyük zövqlə hazırlaya bilərsiniz. Çox dadlıdır. Heç mağazada satılan kəsmikli peçeniyələrdən heç də fərqlənmir. Hətta ondan da dadlı alınır. Bugünlük bu qədər. Videonu bəyəndinizsə like edin. Kanalı izləməyi unutmayın. Ruziniz bol, bərəkətli olsun. Sağ olun.